1990-cı ilin 20 yanvarında Azərbaycan xalqı öz azadlığı və müstəqilliyi uğrunda çox sayda şəhid verdi. Lakin onun iradəsi sınmadı və milli ruhu sarsılmadı. Həmin qırğın zamanı ümumili mənafələrin müdafiəsi naminə canlarından keçmiş və şəhidlik zirvəsinə ucalmış vətən övladları misilsiz fədakarlıqları ilə xalqımızın qəhrəmanlıq salnaməsinə yeni parlaq səhifə yazdılar. Bugün 20 yanvar hadisələrindən 31 il ötür. Sovet qoşunları Azərbaycan xalqının 1990-cı il 20 yanvarda mübarizə əzmini qırmaq istəsələr də, amma buna nail ola bilmədilər. Xalq daha da mübariz oldu və xalq daha da birləşdi. Xalqımız əsrlər boyu mübarizliyə əzmi, qəhrəmanlıqları ilə tarix yazıblar. 1990-cı il 20 yanvar tarixində də millətimiz məhz belə bir qəhrəmanlıq salnaməsi yazdı. Onun nəticəsidir ki, şəhidlər xiyabanına bugün ziyarətə gələn insanların ardı arası kəsilmir. Bugünü hər gün övladlarımıza gələcək nəslə yaşadılmaq üçün bəli, hər il övladlarımla gəlirik, ziyarət edirik. Allah şəhidlərimizə rəhmət eləsin. Bugünkü gün heç vaxt unudulmur. Şəhidlər unudulmur, unudulmayacaqlar da. Yəni, istəyir 1990-cı ilin, istəyir 2020-ci ilin şəhidləri. Yəni, şəhidlər unudulmur heç zaman. Mən hələ bu ülke qədər qürurla bu şəhidlər xiyabana gəlməmişdim. O qədər qürur hiss edirəm. Yəni, üzü ağ gəlirik. Hər vaxt biraz sıxıntı içərisində gəliriksə, yəni torpağımız yağlar əlində olduğu üçün bu il torpağımız alındığına görə çox qürurla gəlirik. Bu tarixi gün illər keçsə də yaddaşlardan silinməyəcək. 31 ildən sonra hüzün gününün simvolu olan qərənfilə, zəfər gününün simvolu olan xarı bülbül də qoşuldu. Həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ müharibəsində şəhid olan bütün qardaş və bacılarımıza Allah rəhmət eləsin. Onlara borcumuzdur ki, biz onları ziyarət eləyək. Hər dəfə göz yaşı ilə ayrılırdım, amma bu dəfə içimdə kədər var, gözümdə göz yaşı var, amma o hardasa bəlkə də qürur göz yaşıdır. Çünki bugün həqiqətən şəhidlərimiz, qazilərimiz, yəni forma geyinən hər kəs bizim üçün sübut etdi ki, həqiqətən onlar var, həqiqətən şəhidlər bizim an yerimizdir. Mən hər il gəlirəm, amma çox sevindirici haldır ki, indi daha qürurla gəlirəm və şəhidlərimizin də ruhu şad olsun ona görə ki, biz indi zəfər qələbəmizdə qeyd elədik. Ona görə düşünürəm ki, daha alına çıxıq gəldik və şəhidlərimizə dua edərkən də onların ruhu şad olsun ki, qələbə çaldıq, rahat uysunlar, məkanları cənnət olsun. Onlar müstəqilliyimiz və azadlığımız uğrunda döyüş meydanına atılaraq şəhidlik zirvəsinə ucaldılar. İndi şəhidlərimizin ruhu şaddır. Onların başladıqları mübarizə ərazi bütövlüyümüzün bərpa olunması ilə başa çatdı. Hürü Əliyeva, Coşqun İskəndərov, İTV Xəbər.